gerek. Düşü hanım bir tane koşula bilirsiniz, size sözüm olacak. Düşü hanım. Düşü hanım misafire koşula bilirsiniz. Düşü hanım, Dici hanım. Ne gün desem hep. Düşü bir tane misafire koşula zahmet olmasa. Ya ben neçə vaxtı sakitəm, görürəm çoxları mənə elə bilirlər ki, Ləman o əvvəlki Ləman deyir, amma o deyil. Düşün bir dənə qoşun. Qoşun. Mənim o xanımdan davam şavam bal verəcəm. Düşün necə? Sağ ol, sən necəsən? Kafirdə nəsə yazmışsan, onların mənə sıqırın eləyib atıb. Demirsən ki, Ləman Soli, Soli Ləman tayı ola bilməz, Ləman Soli. Nə məna verir o, bir də izləyicilərin içində. Öyle yox, bir nə Ləman Soli deyil, Soli də Ləman deyil, düz deyirəm də, sən Soli deyirsən ki. Yox, mənada yazmamsan, başqa mənada yazmışsan. Sən bildiğinde nə mənada yazıram? Digər millətin içində deyirəm. Mənada yazmışsan, nə mənada yazmışsan? Deyirəm, tamam səviyyəsində deyirsən, deyirəm. Kimin səviyyəsində deyirəm, bro? Sən özün niyə solinə bir tutur sanki? İndi hansı fərqdir, hansı səviyyəlidir, nə demək istəyirsən? Sən özün başa düşdün də nə demək istəyirəm, başqa nə deyim? Mənə danışmaq istəyirsən. Açıq danışdım da, min dəvə istəyirsən sifətimə deyim. Bayaqdan qızları nə pis deyirsən, sən başlamışsan betoxsan, sən də qadınsan da. Deyirəm ki, mən səviyyətlisəm. Sən niyə qadınları pis deyirsən? Aydı, sən dəstəkçiyə mesaj yazıb, hava limanındayam. Ama dəstəkçiyi tanımıram. Bana, bana! Mesajlarım var, ben de ürək yapıyorum, hava limanındayam. Ersen, kaynanan odansın, sana annenle yapıyorsun. Bu dəqiqə paylaşırsam, o şirin sana səviyyəsiz deyirsən. Sən hamı tərbiyəndən, mən səviyyəsiz deyirsən. Sən dəstəkçiyə, mən hamı tərbiyəndən burada danışa bilərim. Ayılıb yatan qız deyilsən. Ne? Necə anlamadım? Dəstəkçiyə ürək atıb, məni evdən çıxardırlar, 500 pul lazımdır, uşaqla çöldə qalmışam deyən Dicu deyilsən. Onu bir dənə skrin eləmə, bir dənə mən biabr elə. Mən onu mesajlardan görmüşəm lazım olan adamı çöldə. Mən biabr elə, Ləman biabr elə mənə. Sən mənə səviyyətlisin, mən sual verəm. Az sən dünənə ki, mən canlılarımda yatmırdım. O dedi, mən Soli məndən artıq. Bir dənə gözəl. Aa, bir dənə gör, mən bu platformada yezin sanam ki, mən heç birinizin yerini götürünə düşməmişəm. Mən heç mən səviyyəmdə də deyilsən. Sən təhsil deməyəm səviyyədə, nə həyat görüşündə. Sən mən səviyyəm deyilsən. Sən ağdaşın fan atsan ki, ağdaşın adını çəkirsən. Sən qaynatın adını çəkirəm. Mənim canımda yaşam. Mən onunla fəxr eləyirəm, zor eləyirəm. Sən kim olmuşsan, az? Mənimki sonrası canat gibi insanlarla oturur. Yaxşı şey deyirəm, sən ailə problemi buranı yasaq, sənin qaynaqlı tanıyam var. Məni məcbur eləmək ki, eşidik sənə. Adı sıxı çivə, qədər soxsun ağzımı, sakit çivə görürüm. Sövüşdür, mənə sən sövür, mən sövür, sən sövür. Sən birincisi, ağırdaşın adını pox yiyirsən, çəkirsən, bu bir. İkincisi, biz qadınların üzərindən sən pox yiyərsən, reklam eləyərsən, bu ki. Sizdə ki, sən bizim səviyyəmiz ola bilmək, sən cındırın birisən. İndi ged işinlə məşğul ol. Davay. Bu sözləri qayd elə, çox fotoğraf göstər. Mən səni söyüşdürəm. Ay qayd elə də iş verən şeysən. Ay iş verən şeysən, cındırın biri sən. Verənə? Mən də sən iş verən. Aa, pis ol, sən getdin. İş verən, bax mənə də bu sözlər lazım idi. İnsana iş verən demək iş düşür. Bax ona görə baş ağrımışdı. İş verən, getdin sən. Bax mənə də mən söymədim ki. Mənə deyirsiniz səviyyəsiz söyüş söyən, gördünüz kiminsə üstünə gedəndə nə qəşəng söyüş söyürlər.